Gruz brat, her gün gruz brat. Çöreğe tuz kat, at 30 gram. Yaş 30 brat, ömür ucuz dram. Hayatımız ekap, plus gruz var. Söz senetine istedatlı gelmişem. Tehsil almışam, sabahtı gelmişem. Şirin şirin tatlı tatlı gelmişem. Ele de tatlı tatlı sıkıntı yeseyem. Ele de tatlı tatlı. Yukarı olsun de ya, gam yememeyi kanıtı sen. Yaşadar halkın içinde seni meyhaneler. Helal edin. Yani onu Kur'an-ı Kerim yazıp yoktu. Peygamberlerden sonra gelecek kim? Şairler. Düz diye o Kur'an-ı Kerim bizim kimin şairler için demeyip deyip Fizuli için, Nizami için de olay yoktu. Olmayan yerden indi biz var idi. Yine de indi burada Nizami gelip oparmıyor ki toy. Fizuli gelip o gene ben gelirim. Aydın gelir. Ne bileyim. Kardeşler hamısı burada da biz geldik. Yani ben bize malum olmayan feza boşluğundan gelir de söz bildiğinizde. Yoktan var olur. Demeli yoktan var eleyen kimdi? Allah'tı da. Yoktan var eləmək ancaq Allah'ın iradəsindədir. Yani bu insan için deyil yoktan nesi var eləmək. Demeli var eləyən varsa yoktan. Demeli hemen məntəqə açıqdır. Başlıyoruz.
Çünkü hizamlar kala bir yanda, kardeşlerimiz dustak ola bir. Ama çünkü hizamlar kala bir yanda, kızlar soyunup çılpa ola bir. Ama çünkü hizamlar kala bir yanda. Allah bu ne giydirme medeniyetti, ne garbe gerekdür ne de şer kalmaz. Allah bu ne giydirme medeniyetti, ne garbe gerekdür ne de şer kalmaz. Huzuri rəhmətli deyir, deyir, xəlqə ağzın sirrini hər dəm qılır izhar söz, bu nə sirdir ki olur hər ləhzə yoxdan var söz. Bir gün biri də etdirdi ki, kim deyə bəyəmi, meyxana deyəndir də, rədd elə onu. Mən bunu qulağımla eşitdim, and olsun Allaha. Söz verildi meyxana deyənə, mən də oturmuşam qırağda, mən də meyxana deyənəm. Ancaq başqa meyxana deyənə söz verilib. Dedə kim deyə o yer meyxana deyən də rədd elə onu. Mən söz tutdu, durdum ayağa, heç bilmirəm o kimdir, nədir, heç mənim üçün fərqi də yoxdur. İstəyir kim olur olsun, mən bir dənə Allahımdan çəkinirəm. Mən bu da atam da qəbirdən xortusu, deməli geri qədər vəqə düz danışması. Dedim ayağa, bura qədər, nə dedin sən? Yəni, siz deyirəm də, biz qalmışıq burada meyxanı. Dedim, iki kəlmə deyə bilərsən, hə? Nöşbə gəlmirsən meyxanı deyəni. Gör, Allah dedim, verib sənə. Eşçəkin biri dedim, eşçək. Dur dedim, özüm buradan da yubanma yenə. Belə eləmə gedim, bir neçə il yatmışam, bir neçə ildə gedim, yatım. Davay dedim, bayra yubanma yenə, əzləfim bir əzləf. Sən gör necə eşçək adamsan ki, deyirsən ki, meyxana deyən nədir? Gör, necə eşşəksən ki, sən indiyəcən bilmirsən ki, meyxana deyən nədir? Gör, bir dənə oğlan deyə bilər bədahətən. Hər kim ki, bəqənmir meyxana deyənləri ya, hələ özü bəqənilməyən oğlandır.